Bugün 6.30 radələrində Bakı Metropoliteni Memar Əcəmi stansiyasında 60-70 yaş arası qadın sərnişin qəfil stansiya yoluna düşüb. Bu barədə Muğan TV-yə Bakı Metropolitindən bildirilib. Yüksək gərginlik çıxarılıb. Təccili tibbi yardım xidməti dəvət olunub. Metropolitenin stansiya növbətçisi və polis əməkdaşı hərəkətsiz vəziyyətdə olan sərnişini stansiya yolundan çıxarıblar. Təccili tibbi yardım personalı ölüm faktını təsdiq edib. Allah rəhmət etsin.